Salam əziz izləyicilər. Cavid mənə müraciət edəndə hər iki gözündə miopiyadan əziyyət çəkirdi. Dünən ona ekzamen lazer əməliyyatı icra etdim. Hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Cavid. Gözümdən əməliyyat olmuşam. Gülşən doktorun yanında. Əməliyyat çox gözəl keçdi. Ağrısız, çox rahat. Hal-hazırda özümü yaxşı hiss edirəm. Kimin gözündə əməliyyata ehtiyac varsa, Gülşən həkimə müraciət edə bilər.